4 oktyabr 2020-ci il Zəfər yürüşünün 8-ci günündə Azərbaycan ordusu tərəfindən işğaldan azad edilən yaşayış məntəqələrimizdən biri də Horovlu kəndi oldu. Təməli 2023-cü il may ayının 4-də qoyulan kənddə artıq sürətli şəkildə tikinti-quruculuq işləri davam etdirilir. Kənddə görülən işlər barədə bizə ətraflı məlumatı Cəbrayıl, Qubadlı, Zəngilan rayonlarında Bərpa Tikinti və İdarəetmə Xidmətinin icraçı direktoru Növrət Səfərov verəcək. Buyurun müəllim. Horovlu kəndinin ümumi layihələndirilən ərazisi 248 hektar təşkil edir. Gördüyünüz 334 fərdi yaşayış evi 103 hektar ərazidə tikilibdir və kənd ərazisində mövcud olan evlər 2, 3, 4, 5 otaqdan ibarətdir və gördüyünüz kimi burada hal-hazırda biz 2 mərtəbəli fərdi yaşayış evinin qarşısındayıq və həyətyanı sahədə mövcud tikili, gördüyünüz mövcud tikili isə köməkçi tikilidir. Köməkçi tikili çox məqsədli istifadə oluna bilər. Kəndin dayanıqlı su təchizatını təmin etmək məqsədindən kəhlizlərin bərpası üçün də layihə həyata keçirilir. Artıq 5 kəhliz bərpa olunub. Horovlunun abadlaşmasında çalışanlar arasında kəndin doğma sakinləri də var. Vüqar İsmailov Horovlu kəndindəndir. 1-ci Qarabağ müharibəsi zamanı döyüşlərdə iştirak edib. 2-ci Qarabağ müharibəsində isə oğlu Vaqif döyüşlərə qoşulub və şəhidlik zirvəsinə ucalıb. Deyir ki, bu torpaqlar doğma olmaqla bərabər həm də müqəddəsdir. Çünki hər qarşı uğrunda canlarını fəda edən oğulların sayəsində öz sahiblərindədir. Kəndimiz çox yaşıllı bir kənd olmuşdu. Qədim ağaclar var idi bu kənddə. Hamısını məhv ediblər. Gördüyümüz kənddən əsər əlamət qalmamışdı. Bu gün hamısı, bugünkü günücü Cənab Prezidentimizin göstərişi ilə hər şey yaxşı olur. Ağaçlar da əkilir, evlər də tikilib, yaxşı, görkəmli evlərdir. Çox səliqəli bir evlər tikilir. Qeyd edək ki, hazırda Horovlu tikinti işləri sürətlə davam edir.